Şamaxı rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler relokatorundan izlənilən atmosfer proseslərinə əsasən 31 iyul saat 12 radələrində 250 kilometrlik radiusla ərazidə dəyişkən buludlu, əsasən yağmursuz hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən şərq ərazilərində zəif şimal küləyi izlənilir. Radarın prognostik məhsullarına əsasən, yaxın 2 saat ərzində Şamaxı rayonunda fəaliyyət göstərən radardan 250 kilometrlik məsafədəki rayonlarda dəyişkən buludlu, əsasən yağmursuz hava şəraitinin davam edəcəyi, lakin Quba-Xaçmaz iqtisadi rayonunun bəzi yüksək dağlıq və dağətəyi ərazilərində arabir yağıntılı olacağı proqnozlaşdırılır.